Assalamualaikum. Mən adım Kadir Cəmşid. Mən şəhər Data Oku Mərkəzində mobil oyun yaradış kursunda oxuyuram. Mobil oyunu tələs səbəbi nə? Hazır oyun oynayan adamlar da köpəyib gitmək. Aslında əgər mən mobil oyun yaratsam, nə? Başqaları mı yakadı? Bax, buladı, əm, nə? Biz buladı. Bizi sıfırtırıq. Bizə 2 gün içində gəlib, birinci gündə nə? Google account açıb, Xbox'dan ötür işini öyrəndik. İkinci gün nəsə mini oyunların ötür işini öyrəndik, Xbox'da içinə girdik. Xbox deyəni nə? Xbox'da iki xala var. Birisi klasik, birisi isə nə? 3D. 3D-də nə? 3D oyunlar yaratsa oladı. Nədəsə klasikdə 2D. Dərs cərəyanları da yaxşı öyrətdi, ustaz yaxşı öyrətdi. Qrupda evvallar isə umam nətmiydi, vağırda mentorlar, bir-birdən yaranlaşıb oturadı. Gələcəkdə məqsədlərim nə? Business man bulur, gen bir, gençin oxsan, gençin impact oxsan, oynayacaq.